Fövqəladə Hallar Nazirliyinin 112 qaynar telefon xəttinə Qusar rayonunun Cagar kəndində Park Qusar istirahət mərkəzinin ərazisində kateçdə yanğın baş verməsi barədə məlumat daxil olub. Dövlət yanğından mühafizə xidmətinin qüvvələri dərhal çağırış üzrə cəlb olunublar. Fövqəladə Hallar Nazirliyindən verilən məlumata görə istirahət mərkəzinin ərazisində ümumi sahəsi 240 kvadrat metr olan 2 mərtəbəli taxta konstruksiyalardan ibarət kateç yanıb. Yangın söndürənlərin müdaxiləsi ilə alov söndürülüb, yaxınlıqdakı kateclər və meşə zolağı yangından mühafizə olunub. Hadisə yerinin kəşfiyyatı zamanı 4 nəfərin bir ailənin üzvləri olan 1969-cu il təvəllüdlü Emin Babayev, 1981-ci il təvəllüdlü Zülfiyə Babayeva, 2005-ci il təvəllüdlü Rauf Babayev və 1973-cü il təvəllüdlü Rüstəm Dadaşovun meyti aşkar olunub. Yangın nəticəsində xəsarət alan 6 nəfər 1952-ci il təvəllüdlü Larisa Repina, 1950-ci il təvəllüdlü Olga Dadaşova, 1978-ci il təvəllüdlü Natalya Dadaşova, 1980-ci il təvəllüdlü Denis Repin, 2009-cu il təvəllüdlü Emil Dadaşov və 2016-cı il təvəllüdlü Kamilla Dadaşova Qusar rayon mərkəzi xəstəxanasına aparılıb. Onların hər birinə zəruri tibbi xidmətlər göstərilib. Daha sonra şəxslər Nərmanov tibb mərkəzinin nəzdində olan yanıq mərkəzinə təxliyə olunublar. Deməli, Qusar rayon mərkəzi xəstəxanasının acil bölümünə saat 5-10 radələrində təcili tibb yardım briqadı tərəfindən 6 xəstə gətirilib. Xəstələr dediklərinə görə termiki yanğınla əlaqədar xəsarət alıblar. Onlardan ikisinin vəziyyəti, daha doğrusu birinin vəziyyəti ağır, birinin vəziyyəti orta ağır, qalanları yüngül dərəcəli xəsarətlər idi. Onların arasında biri az yaşlı uşaq var, o uşaqda ciddi xəsarət yox idi. Xəstələrə lazım tibbi yardım göstərildi. Bakı ilə əlaqə sağlanılıb, biz onları Bakı şəhərinə, yanıq mərkəzinə təxliyə etdik. Deməli, onlarda öz nahiyəsində, bədənində, əllərində, qollarında, hərəsində bir müxtəlif cür xəsarətlər var idi. Bir kişi xəyalığında 30%, ikinci dərəcəli termiki yanıq, o qadın xəyalığında 50%, üçüncü dərəcəli termiki yanıq vardı. Yanvarın 22-si saat 04 radələrində Qusar rayonunda yerləşən Park Qusar Oteldə yanğın baş verməsi barədə məlumat daxil olub. Prokurorluq əməkdaşları dərhal hadisə yerinə baxış keçirib, zəruri istintaq hərəkətləri aparılıb. İlkin ehtimala əsasən yanğın istirahət mərkəzində yerləşən kateçdəki odun sobasının, yəni kaminin nəzarətsiz qalması səbəbindən baş verib. Faktla bağlı Qusar rayon prokurorluğunda araşdırma aparılır.